Xəbərə keçməmişdən əvvəl biz Xəbər kanalına abunə olaraq like edin. Öncədən hər birinizə təşəkkür edirik. Azərbaycan həqiqətən hədəfdədir və Rusiyada ölkəmizə qarşı böyük dəstələr yaradılıb. Axar az xəbər verir ki, belə bir sensasiyalı bəyanatla keçmiş DTX zabiti Ərəstun Orcul çıxış edib. O bildirib ki, bu diversant dəstələri azərbaycanlılardan yaradılıb. Özümüzü aldatmayaq ki, azərbaycanlı bunu etməz. Tərtər hadisələri zamanı o vəhşilikləri azərbaycanlı zabitlərin törətdiyini unutmayın. Rusiyanın şəhərlərinin birində bir azərbaycanlı vaxtilə Azərbaycanın Müdafiə Nazirliyində yüksək vəzifədə xidmət etmiş, hətta bir mərhələdə az qala Azərbaycanın Müdafiə Naziri ola biləcək şəxs azərbaycanlıları toplayaraq xüsusi dəstələr yaradır. Onlara təlim keçirlər. Yerinə qədər bilirəm. Rusiyadan İrana da aparılır və orada da təlim keçirlər. İrandan səslənən çağırışları da bilirik. Ancaq sərhədi bağlamaq bu vəziyyəti çözürmü, təhlükəni sovuşdurur mu? Xeyr, sovuşdurmur.